Colin Bylar. Kifayət qədər mürəkkəb hərəkət etmək istədi, lakin sonda yıxıldı. Bu cərimədir bəncə. Bəli, indiki məqamda idmançı eyni iş edərkən, gəlin diqqətlə bir də nəzər salaq. İdmançı yaxşı təkan verdi və elementi də yerinə yetirdi, amma sonluqda mütənasibliyi pozuldu. Sözsüz ki, şərti qəbul olunub, çünki hələ digər idmançıdır. Fransa idmançısı cəhddə bir qədər sadə bir element ola bilər. Xeyr, bir qədər çox təhlükəli hərəkət edir. Bəli, eyni iş edərkən az qala dayağa toxunur.